Hülfü Guliye'ye müracaat ediyoruz. Göre Hülfü Guliye bu tariflere değer mi? Yoxsa sen cənab prezidentə müraciət olunsa vallahi bilsə şeylər. Buradan olmaz müraciət eləyin. Yox, eləyin cənab prezident. Mən xahiş edirəm. Mehriban xanımla sonra cənab İlham cənab İlhamla xahiş edirəm. Mənə bir dənə otaq versin. Mən gedim oturum uşaqlarımın ölüm mərasimini gününü keçirdim. Yoxdur yerim. Vallahi yoktu. Bir şey ki uşağımın üçüncü uşağım bahçede Metesiran otağında elədim onu 40'ını. Böyle zulüm olar. Böyle şehit anasına böyle hürmet edirlər. Şehit anası oğlunun üçüncü oğlunun 40 mərasimin hansısa bahçada. 94 nömrəli bahçada. 94 nömrəli. Yasamalya rayonunu 94 nömrəli bahçasında. Baxın, ay millət. Bəli, 40 ildə orada işləmişəm mən, tərbiyyəçi müəlliməm. 40 ildə orada işləmişsiniz? Bəli, bəli. Bəs orada işləyirdim, orada da qalırdım da. Niyə? Yerim yox idi da. Uşağım əldən gelmişdi, yox idi uşaqlarım. Özüm də küçələrdə. Oğlunuz zabit kimi döyüşüb şəhid olub da, hə? Mayor. Bəli, bəli, mayor. Bəli. Mayor idi. General rütbəsi alacaqdı. Ayın 5-i, deməli dekabr idi hansı aydı, orada var da. Onda dedi ki, mama, zəng elədi. Mama, ayın 5-i gələcəm. General rütbəsi alacağım. Mən də sevinirdim. Mayor, ya yəqin polkovnik leytenant olar. Ya, mayor, polkovnik leytenant, polkovnik sonra generaldı. Hə də general alacaqdı. General alacaqdı. Birdən-birə o Polşada olub 5 il. Aha. Sonra Almaniyada olub 5 il, Gürcüstanda olub 5 il. Sonra da gəldi getdi müharibəyə, həlak oldu. Aynen. O ev üzü görməyib. Bəli. Şəhid mayorun anası, mayorun şəhid övladınızın adı nə idi? Cavanşir. İbrahimov Cavanşir Əzzağoğlu. İbrahimov Cavanşir Əzzağoğlu. Aha. De. Baxın, əziz izləyicilər, çox xoşdur payan. Bu boyuq. Yox, bilirəm sənədləri hamısı. Sənədlər, ev üçündəki gör nə qədər mən kağızlar almışam ki, ev alım. Ev üçün ərzə verim. Nə tələb eləyə bilər ki sizdən? Heç nə tələb eləmirlər. Yazılmışam ki bu nömrədə gələndə ev alacaqsan. Ancaq sərəncam da veriblər mənə ki ev alacaqsan. Deyir burada veriblər ey qardaş. Verilib. Yox, aydın. Yox, ana. Veriblər. 10 ildir bu adamı anaya deyirlər ki, get, sən 168-ci adamsan. Bəli. Aha. Elə deyir. Növbən gələndə ev alarsan. A, növbən gələndə öləcəm mən. Mən qalmayacağım. Xanımın 68 yaşı olanda gedib müraciət edeyim. Bəli. İndi 78 yaşı var, yenə də müraciət edir, yenə də deyirlər ki, ged gələrsən. Bəli, cavan vaxtımdan müraciət edirəm. Baxçada qalan vaxtdan müraciət edirəm. Vermir, deyir, sənin nəvələrin evi var. A, nəvə gəlin adamasa baxar. Vurar təpiyi mənə çıxardar bayra. Bəs görmürsünüz, televizora verirlər, qocaları qovlayır gəlin. Baxmasınız heç onlara. Onlara baxmıram mən. Niyə baxmırsan? Qocaları çıxardır bayra, deyir ki, harada qalırsan qal. Allah cəzasını versin elə insanlar. Bəli, o xoş qədəmin verilişində neçə dənə. Siz baxırsınız xoş qədəmin verilişinə. Bəli. Hamı yaşlılar baxır xoş qədəmin verilişinə. Hə, baxıram da, qoca arvadları qovlayırlar bayra. O gedir küçədə qalır, sonra gəlir xoş qədəmin yanına ki, məni qocalar, mən qocalar evinə getmərəm, ölərəm. Öldürərəm özümü, ancaq qocalar evinə getmərəm. Mən üç oğlu itirmişəm, bu qocalar evində nə işim var? Nə işim var orada? Əziz izləyicilər, dəyərli tamaşaçılar, ananın problemin çox xahiş edirəm, ictimailəşdirəyin, görək necə kömək eləyə bilərik. Yəqin ki, biz indi aidiyyat orqanlara müraciət edəcəyik. Çox ağırlı problemdir və zəh gəlir anası da, yəqin ki, hə, bir də, cavab bir dənə verin. Bir də onu... Səssizə qoyun, hə, hə, səssizə qoyun, aha. Aha. Sonra danışarım. Hə, eybiyyat, aha. Nəsə deyiniz ana? Bir sən nə deyirdim, yadımdan. Eybiyyat, xatırlayarsınız. Yan qoy yadıma salın. Hə, bir də deyirlər mənə ki, ev almışsa, ev almamışam. Ancaq elə şəhid adamlar var ki,
əri yoldaşı rəhmətə gedib. Qadın öz anası üçün alıb, qardaşı üçün alıb, bacısı üçün alıb, oğlu üçün alıb, öz evində satıb, həmən o şəhidlik evi alan evdə kirayə yaşayır, demə də alacaq ev. Mən ancaq bir dənə almam. 5 dənə ev alıb 5 dəfə. Yenə də ev alacaq. Mən bir dənə ev almışam. Onu mən 50 dənə də ev verilsələr yenə də azdır. O canın qoyub. 100 dənə də ev verilsələr. Axı balamsa mənə də versin. Deyirəm. Yəni sizə də deyirəm. Ümumiyyətlə deyirəm. Yox, deyir ki, yəni siz 50 dənə ev verilsə də yenə sizə halaldır. Elə bir dənə versinlər. Oturum mən öləndə bilim ki, mən öz evimdə öldüm. Öz evimdə öldüm. Ay, dəhşət deyə. Bir şəhid anası ölməyə yer axtar. Ölməyə ev axtar. Yaşamağa yox, ölməyə. Valla sizin canınız üçün, o balalarımın canı üçün mən ölməyə ev istəyirəm. Ki mən öləndə rahat ölüm ki, mən öz evimdə öldüm. Xalqın evində ölmədim. Əzizlər, çox xahiş edirəm. Bəyənin, paylaşın, fikirlərinizi bildirin. Baxın, yüzlərlə bir tamaşaçı var, amma fikirlərinizi nəsə bildirmirsiniz. Ya siz də məni kimi şoka düşmüsünüz. Xahiş edirəm, rəy yazın, rəylərinizi bildirin, bir anıya təsəlli olsun. Ananın ev məsələsi ilə bağlı yəqin ki, Cənab Prezidentə müraciət eləyərək, Mehriban xanıma müraciət eləyərək, deputatlarına müraciət eləyərək, görək hələ niyə belə bir problem yaşanıb. Subut müəllim, uşaqla, bu nəvəsi ilə bağlı? Yəni, mən bu nəvəsi ilə bağlı məsələ ancaq burada qalır həkimlərin. Bir həkimlər baxmır da. Həkimlər deyir, baxmır. Baxmıyır. İndi birinci gün gərək gedim, yalvarım, yaxarım həkimə ki, ona bax ki, nə... Dursun ayağa da, heç olmasa, ümidim odur, heç olmasa mən, siz inanın Allaha, mən yalan danışıram, heç sağ gedib çıxmayım bura. Mənim üçüncü oğlum rəhmətə gedəndə, getdim, başqasının evində yaşayırdım da, orada rəhmətə getdi, kişi gəldi üstümə ki, ay bacı, sənin bir adamın yoxdur ki, ha, bu uşağı qaldırsın, cavan oğlandı da. Qaldırsın, üç dəfə qoyurlar, qaldırırlar, hep ayırda, meydi. Eşitməmsiniz, görməmsiniz. Niyə işləyəmsiniz? Allah göstərməsin də. Üç dəfə qaldırırlar, qoyurlar, qaldırırlar, qoyurlar, sonra maşına qoyurlar, aparırlar. Mənim adamım yox idi. Dedim, valla yoxdur, siz bak... Onu adam olmasa da, ana, o qayıt bizim qaydalara uyğun olur, ha? Ümumiyyətlə, o hal, bir təhdiyə onun kimisə olması, o şərt deyil, yəni onu ham edir. Sən onu özünə dərd eləmə, o insan... Tapmadım mən bir adam, bir kişi tapmadım özüm ki, qaldırsın onu üçün. O kişi qonşu idi. Allah kömək olsun, indi inşallah... Heç tanımırdım o kişini, o kişi getdi, adam tapdı, iki dənə adam. Biri bu başdan, biri o başdan, üç dəfə qaldırdılar onu. Mən onu da görmüşəm, belə zülüm olmaz, mən ev istəyirəm ki, mən hələnçinə qalmayayım. Mən öləndə, öz evimdə ölüm, aparsınlar, dəfn eləsinlər mən. Elə şey olmaz axı. Bizim prezidentimizin xəbəri yoxdur bu adamlardan, bu işçilərdən. Allah razı olsun sizdən. Ümumiyyətlə, Yasamal rayonu icra hakimiyyətində, ana, Yasamal rayonu icra hakimiyyətində ümumiyyətlə sizi qəbul eləmədilər də. Bir adam çıxıb qarşınıza sizi qəbul eləmədi. Götürmür. Deyir, yoxdur burada, vəssalam. Qəbul eləmir. Qəbul eləmir. Yox, icra hakimiyyəti qəbul eləmir, mavinləri var. Mavin ilə yazıb da mənə deyir, yazıb ki, haçan növbə gələr, onda da alarsan. Mavin yazıb. Mən də dedim, mən mavini istəmirəm, mən özünü istəyirəm, gedim deyim. Bu boyda Yasamal rayonunda neçə dənə binalar bağlı qalbi şəhid ailələrinə verəcəklər. Haçan, satacaqsınız, yiyəcəksiniz. Elə. Heç onlara qismət olmasın, elə düşsünlər bu ananın gününə, nə deyim mən? Adam üç övlad itirib, ikisi elə konkret olaraq Qarabağ uğrunda döyüşür. Vətən uğrunda, bu torpaq uğrunda döyüşür. Torpağı da vətən eləyən onun əskəridir. Bu vətənin əskəri vətən uğrunda şəhid olub. Şəhidin anasına sən bu qədər, niyə belə? Laqeydsən. Laqeydsən. Laqeyd.
Çünkü onları... Ben tanımıram, görmemişim. Çünkü ana, onların övlatları xaricdə təhsil alıblar. Xaricdə yaşayıblar. Bu 44 günlük vətən mübarizəsində hamısının dili sakitcənə durmuşdu. Biri ortalıqda yox idi. Yox idi. Belə elə, Sübut müəllim, siz bəlkə də danışasınız. Ana, sizin müraciətiniz nəsə var deyin, mən sizi yola salım. Sübut müəllim tamaşaçılarla söhbət eləyəcək. Birdən bir gec olur, mən sizi yola salım. Mən dediyimi dedim də, sözlərim var. Mən ev istəyirəm ki, mən orada ölüm. Daha xalqın evlərində zibillikləri təmizlə meydan qollarım düşür day. Nə qədər təmizləyərlər, nə qədər yığışdırarlar. Gecə sonra ağrılardan yata da bilmirəm. Belə iş olar, belə zülüm olar. Şəhid anasına belə hörmət edirsiniz siz. Prezidentimizin xəbəri yoxdur bunlardan. Bunlar özləri eləyirlər hər şeyi.